Azərbaycan-Ermənistan dövlət sərhəddinin Tovuz istiqamətində iyulun 13-ünə keçən gecə ərzində də gərginlik davam edib. Müdafiə Nazirliyi xəbər verir ki, artilleriya, minatan və tankların tətbiqi ilə gedən gecə döyüşlərində bölmələrimizi dəqiq atəşi ilə düşmənin dayaq məntəqəsi, artilleriya qurğuları, hərbi hissə ərazisində avtomobil texnikası və canlı qüvvəsi məhv edilib. Döyüşdə Azərbaycan ordusunun hərbi qulluqçusu baş leytinat Mahmudov Rəşad Rəşidoğlu şəhid olub. Müdafiə Nazirliyinin rəhbərliyi şəhidin ailəsinə başsağlığı verir və səbir diləyib. Allah rəhmət eləsin. Hazırda əməliyyat şəraiti qoşunlarımızın nəzarəti altındadır. Düşmənə qarşı cəza tədbirləri həyata keçirilir. Düşmən tərəfi hələ də etkilər barədə məlumatları gizlədir.